بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه ومن اهتدى بهديه واستنى بسنته إلى يوم الدين. أما بعد، إمام سفارين رحمه الله تعالى غذاء الألباب adlı kitabından bazı yerleri okumaya devam edilir. Və İmam Səffarini bir başlıqda nəfsi istəklərin məzəmmət olunması haqqında danışır və buyurur ki, insanın nəfsi istəklərindən əl çəkməsi və ona müxalif olması onun nəfsinin izzətini ifadə edir. Və buyurur ki, ərəb dilində gələn həva sözü, yəni nəfsi istəklər, ərəb dilində əsasən məzəmmət olunan sevgidə istifadə olunur. Allah Cəllə və Ələ Quran-ı Kərimdə buyurur ki, وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى فَإِنَّ الْجَنَّةَ هِيَ الْمَأْوَى. Ancaq kim Rəbbinin huzuruna gələcəyindən qorxmuş və nəfsinə ehtirası yasaq etmişsə, həqiqətən də cənnət onun məskəni olacaq. Həmçinin deyilmişdir ki, nəfsi istəklərin həva adlanması nəfsi istəklərə uymuş insanları cəhənnəmə yuvarlatmasından ötürdür. Çünki həva yəhvi ərəb dilində düşmək mənasını ifadə edir, yəni aşağı enmək. İmam Səffarini rahimehullah buyurur ki, insanın nəfsi istəklərinə müxalif olması onun izzətli olmasına gətirib çıxarır. Yəni insanın nəfsi izzətli olur, qüvvətli olur və şeytandan, habelə onun ordusundan qorunmasına səbəb olur və nəfsi zillətə məruz qalmır. Buyurur ki, insan öz nəfsi istəyini əzib onu Allahın və Rəsulunun dininə tabi etdirəcəyi zaman və onu təqva cilovuna bağlayacağı zaman insanın nəfsi izzətli və qüvvətli olacaq və Allah Taala onun nəfsini yüksəldəcək və bunun nəticəsində insanın Allahın dinində gözəl tabiçiliyi üzə çıxacaq və o hər cür bidətdən uzaq duracaq, ona müxalif olacaq. Allah Cəllə və Ələ Quran-ı Kərimin bir neçə ayətində nəfsi istəkləri həvanı məzəmmət edir. Allah Cəllə və Ələ buyurur ki, Ərəyitə mən ittəxəzə iləhəhu həvəhu əfə əntə təkunu əleyhi vəkilə. Öz nəfsi istəklərini ilahlaşdırmış kimsəni görmədinmi? Sən mi ona vəkillik edəcəksən? Həmçinin digər ayətlər. Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurur ki, لا ينبغي للمرء أن يذل نفسه. İnsanın öz nəfsini alçaltması doğru deyil. Və İmam Əhməd radiyallahu anhu bu hədisə açıqlayaraq buyurur ki, أن يتعرض من البلاء لما لا يطيق. İnsanın güc yetirməyəcəyi sınaqlara, bəlalara özünü məruz qoymasıdır. Yəni insan bununla öz nəfsini alçaltmış, zillətə məruz qoymuş olur. وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسِ عَنِ الْهَوَى. Ancaq kim Rəbbinin huzuruna gələcəyindən qorxmuş və nəfsinə ehtirası yasaq etmişsə və Hafiz İbn-i Cəvzi rahiməhullah tealə buyurur ki, burada qəst olunan insana qadağan edilmiş və haram edilmiş nəfsi istəklərdir. İbn-i Qeyyim rahiməhullah tealə Ravdatul Muhibbin kitabında buyurur ki, Əl-həva meylun nəfsi ilə mə yuləimuhə. Əslində, insanın nəfsi istəkləri həvası, həmin o nəfsə uyğun, ona münasib gələn şeylərə meyl etməsidir. Bu hədəl meylu xuliqə fil insəni li zarurəti bəqaih. Və bu meyl insanın bu həyatda qalması üçün zəruri olaraq insanda yaradılmışdır, xəlq edilmişdir. فَإِنَّهُ لَوْلَا مَيْلُهُ إِلَى الْمَطْعَمِ وَالْمَشْرَبِ وَالْمَنْكَحِ مَا أَكَلَ وَلَا شَرِبَ وَلَا نَكَحَ. Əgər insanda yeməyə, içməyə və evlənməyə meyl olmasaydı, heç şübhəsiz ki, insan nə yeyər, nə içər, nə də ki, evlənməzdi. فَالْهَوَى سَاحِبٌ لَهُ لِمَا يُرِيدُهُ. Və həmin o nəfsi istək, o həva insanı istədiyi şeyə dartıb aparır, sanki dalınca çəkir. Kəmə ənəl qadabə dəfiyun ənhu mə yu'zi. Eyni ilə də qəzəb insana əziyyət verəcək şeyləri ondan dəf edir. Fələ yənbəqi zəmmul həvə mutlaqan və lə mədhuhu mutlaqan. Və İbnül Qeyyim rahiməhullah buyurur ki, əslində nəfsi istəkləri mütləq olaraq məzəmmət etmək və yaxud da ki, mütləq olaraq
tərifləmək, mədh etmək doğru deyil. Və innəmə yuzəmmul müfritu minən nəv'in və huvə mə zədə alə cəlbil mənafi və dəf'il məbar. Məzəmmət olunan bu iki növdə ifrata varmışlardır. Bu da mənfəətlərin cəlb edilməsi və həmçin zərərin dəf edilməsinə əlavə gələn şeylərdir. Yəni, bu şeylərdə ifrata varan nəfsi istəklər heç şübhəsiz ki, məzəmmət olunandır. Və sonra buyurur ki, وَلَمَّا كَانَ الْغَالِبُ مِمَّا يُطِيعُ هَوَاهُ وَشَهْوَتَهُ وَغَضَبَهُ أَنَّهُ لَا يَقِفُ فِيهِ عَلَى حَدِّ الْمُنْتَفَعِ بِهِ أَطْلَقَ ذَمَّ الْهَوَى وَالشَّهْوَةُ وَالْغَضَبُ لِعُمُومِ غَلَبَةِ الضَّرَرِ. Və əksər hallarda öz nəfsi istəyinə, şəhvətinə və həmsinin qəzəbinə itaət edən kimsələr onlara fayda verəcək hədd çərçivəsində dayanmırlar. Yəni, o həddi aşırlar. Bu səbəbdən şəriət nəfsi istəklərin, şəhvətin və həmsinin qəzəbin məzəmmət edilməsini mütləq qeyd etmişdir. Çünki bu hallarda ümumi olaraq onun zərəri daha çox olur. فَلِذَلِكَ لَمْ يَذْكُرِ اللَّهُ تَعَالَى الْهَوَى فِي كِتَابِهِ إِلَّا ذَمَّهُ. Bu səbəbdən Allah Ta'ala Quran-ı Kərimdə həvanı, nəfsi istəkləri qeyd etdikdə onu məzəmmət edir. وَكَذَلِكَ فِي السُّنَّةِ لَمْ يَجِ إِلَّا مَذْمُومًا إِلَّا مَا جَاءَ مِنْهُ مُقَيَّدًا. Ha, belə sünnədə nəfsi istək məzəmmət olunaraq qeyd edilir. Və bəzi yerlərdə Allah Rasulü sallallahu aleyhi və səlləm onu müqayyəd olaraq qeyd edir. Misal üçün buyurur ki, لَا يُؤْمِنُ أَحَدُكُمْ حَتَّى يَكُونَ هَوَاهُ تَبَعًا لِمَا جِئْتُ بِهِ. Sizlərdən birinin nəfsi istəkləri gətirdiyim dinə, şəriətə tabi olmayınca iman gətirmiş olmazsınız. Və sonra müəllif buyurur ki, وَيَنْبَغِي لِلْعَاقِلِ اَنْ يَتَمَرَّنَ عَلَى دَفْعِ الْهَوَى الْمَأْمُونِ الْعَوَاقِبِ لِيَتَمَرَّنَ بِذَٰلِكَ عَلَى تَرْكِ مَا تُؤْذِي عَوَاقِبُهُ. Ağlı insanın aqibəti salamat olan nəfsi istəkləri özündən dəf etməyə öyrəşdirməsi lazımdır. Bununla da insan gələcəkdə ona əziyyət verə biləcək nəfsi istəkləri tərk etməyə özünü öyrəşdirmiş olacaq. وَلِيَعْلَمَ اللَّبِيبِ أَنَّ مُدْمِنِ الشَّهَوَاتِ يَصِيرُونَ إِلَى حَالَةٍ لَا يَلْتَبْذُونَ بِهَا وَهُمْ مَعْ ذَٰلِكَ لَا يَسْتَطِيعُونَ تَرْكَهَا. Və ağıl sahibi bilməlidir ki, şəhvətlərə dalmış insanlar elə bir hala çatırlar ki, həmin o insanlar o şəhvətlərdən artıq ləzzət ala bilmirlər. Bununla yanaşı, onu tərk etmə iqtidarında da olmurlar. لأنها صارت عندهم بمنزلة العيش الذي لا بد لهم منه. Çünki həmin insanlar qatında o şəhvətlər, o nəfsi istəklər onlar üçün bir həyat tərzinə çevrilir. Yəni artıq onsuz yaşaya bilmirlər və həmin o şeylərin olması onlar üçün labid olur. وليعلم العاقل المؤمن أن الهوى حضار جهنم المحيط بها حولها. Və ağıl sahibi mömin bilməlidir ki, nəfsi istəklər həva cəhənnəmin ətrafında salınmış bir hasardır. Fəmən vəqa fihi vəqa fihə. Və kim ora düşərsə, cəhənnəmə düşmüş olar. Səhih Buxari və Müslimdə gələn hədisdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Huffətil cənnətu bil məkarih və huffətil nəru bil şəhəvət. Cənnət ağır çətin şeylərlə əhatəyə alınmışdır. Cəhənnəm isə şəhvətlərlə əhatəyə alınmışdır. İmam Tirmizi Əbu Hüreyradan radiyallahu tealə anhu rəvat edir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurmuşdur. Ləmmə xaləqəllahul cənnətə ərsələ iləyhə Cibril fəqalə nzur iləyhə və ilə mə ə'dəttu li əhlihə fiyhə. Allah Cəllə və Ələ cənnəti yaratdıqda Cəbrail aleyhissalamı ora göndərib, buyurur ki, get orada qullarım üçün, yəni cənnət əhli üçün hazırladığım şeylərə bax. Fəcəə fənazərə iləyhə və ilə mə əəddəllahu li əhlihə fiyhə. Və Cəbrail aleyhissalam cənnətə gedib Allah Ta'alanın orada cənnət əhli üçün hazırladığı nemətlərə baxdı. Fəracəə iləyhi və qal və izzətikə lə yəsməu bihə əhədun min ibadikə illə dəxələhə. Cəbrail aleyhissalam Rəbbinin huzuruna qayıtdıqda buyurdu ki, izzətinə and olsun ki, qullarından elə birisi yoxdur ki, onun haqqında eşitdikdə ora daxil olmasın. فَأَمَرَ بِهَا فَحُجِبَتْ بِالْمَكَارِهِ. Və Allah Ta'ala əmr verdi və cənnət çətin və sıxıntılı şeylərlə əhatəyə alındı, örtüldü. Buyurdu ki, get və ora bax, artıq ora
çətin və sıxıntılı şeylərlə örtülmüşdür, əhatəyə alınmışdır. Və Cəbrayil əleyhissalam ora baxıb qayıtdıqda buyurdu ki: "Və izzətikə laqad xəşitu an la yadxulaha ahad." Buyurdu ki, izzətinə and olsun ki, qorxdum ki, ora heç kəs daxil olmasın. "Qal əzhəb ilənnar fənzur iləyhə və ilə mə ə'dəttu li əhlihə fihə." Get və cəhənnəmə və orada cəhənnəm əhli üçün hazırladıqlarıma bax. "Fərəcə iləyhi fəqal və izzətikə la yəsmə'u bihə əhədun fəyədxuluhə." Buyurdu ki, izzətinə and olsun ki, onun haqqında hər hansı bir insan eşidərsə, ora daxil olmaz. "Fəəmrə bihə fəxuffət bi şəhəvət." Və Allah Taala əmr etdi və o şəhvətlərlə əhatəyə alındı. "Fəqal ərcə iləyhə." Daha sonra Allah Taala buyurdu ki, get və ora bax. Və oradan döndükdə buyurdu ki, "Və izzətikə ləqəd xəşitu ən lə yəncuvə minhə əhəd." Və qayıtdıqda buyurdu ki, izzətinə and olsun, qorxdum ki, oradan heç kəs xilas olmasın. Həmçinin bir hədisdə Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurur ki, "Əxvafu mə əxafu aleykum şəhəvatil ğəyy fi butunikum və furucikum və mudillatil həvə." Sizlərdən ötürü ən çox qorxduğum sizin bətinlərinizdə və cinsiyyət üzvlərinizdə olan ziyanverici şəhvətlərdir və nəfsi istəklərin azdırdığı şeylərdir. Yəni, insanı həlak edən şeylərdir. İmam İbnül Qayyim rəhiməhullah buyurur ki, "Müxalifətül həvə turisul əbdə quvvətən fi bədənihi və qalbihi və lisanih." Nəfsi istəklərə müxalif olmaq insanın bədənində, qəlbində və dilində güc-qüvvət əmələ gətirir. Bəzi sələf imamları buyurmuşlar ki, "Əl-ğalibu li-həvəhu əşəddu minəl-ləzi yəftəxul mədinətə vəhdə." Öz nəfsi istəklərinə qalib gələn kimsə, şəhəri tək başına fəth edən kimsədən daha güclüdür. Və bir səhih hədisdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, "Leysə şədidu bis-sar'ə, vələkinnə şədidəl-ləzi yəmliku nəfsəhu indəl-ğadab." Qüvvətli olan kimsə, güləşdə, yəni insanları yıxmaqda qüvvətli olan deyil, lakin qüvvətli olan qəzəb anında öz nəfsinə hakim olan kimsədir. Və İmam Səffərini rəhiməhullah buyurur ki, وَكُلَّمَا تَمَرَّنَ عَلَى مُخَالَفَةِ هَوَاهِ اِكْتَسَبَ قُوَّةً عَلَى قُوَّتِهِ. Buyurur ki, insan özünü nəfsi istəyinə müxalif olmağa öyrəşdirdiyi sürəcə qüvvətinin üzərinə qüvvət əldə edəcək. Həmçinin insan öz nəfsi istəyinə müxalif olacağı zaman onun hörməti artacaq və kişiliyi çoxalacaq. Muaviyə radiyallahu anhu buyurur ki, "Əl-muru'atu tərku şəhəvət və isyanul həvə." Əslində kişilik şəhvətləri tərk etmək və nəfsi istəklərə üsyan qaldırmaqdır. Sələf imamlarından bəziləri buyurmuşlar ki, "İzə uşkilə əleykə əmrun ən lə tədri əyyuhumə ərşədə fəxalif əqrabəhumə min həvək. فَإِنَّ أَقْرَبَ مَا يَكُونُ الْخَطَى فِي مُتَابَعَةِ الْهَوَى." Hər hansı bir məsələ sənə qapalı qaldıqda və o işin hansının daha doğru olduğu bəlli olmadıqda, bu halda nəfsi istəyinə ən yaxın olana müxalif ol. Çünki xətaya ən yaxın olan nəfsi istəklərə tabi olmaqdadır. Bişrul Həfi rəhiməhullah buyurur ki, "Əl-bəla'u kulluhu fi həvək. وَالشِّفَاءُ كُلُّهُ فِي مُخَالَفَتِكَ اِيَّهِ." Bütün bəla, müsibətlər nəfsi istəyindədir və salamatçılığın hamısı nəfsi istəklərə müxalif olmaqdadır. Həsənül Basriyə rəhiməhullahu tealə sual verilmişdir. "Yə Əbə Səid, əyyül cihədi əfdal?" Ey Əbu Səid, hansı cihad daha fəzillətlidir? Buyurdu ki, "Cihaduk həvək." Öz nəfsi istəyinlə cihad etməyindir. Və İbnül Qayyim rəhiməhullah buyurur ki, şeyximiz Şeyxül İslam İbn Teymiyyənin rəhiməhullahu tealə belə dediyini eşitdim: "Cihadun nəfsi vəl həvə əslu cihadil kuffari vəl münafiqin." İnsanın nəfsinə və nəfsi istəklərinə qarşı cihad etməsi kafirlərə və münafiqlərə qarşı cihadın əslidir, təməlidir. "Fə innəhu la yəqdiru alə cihadihim hətta yücahilə nəfsəhu və həvəhu əvvələ hətta yəxrucə iləyhim." İnsan ilk olaraq öz nəfsi istəklərinə qarşı cihad etməyincə, onlara qarşı da cihad etmək iqtidarında olmayacaq. "Fəmən qahara həvəhu əzzə və səd." Və kim öz nəfsi istəyini boğarsa, izzətli olar və ucalar.
ومن قهره هواه ذل وهان وهلك وباد. Ancaq əgər insanın nəfsi istəyi onu üstələyərsə, bu zaman insan zəlil olar, alçalar və halak olar. Velhamdülillahi Rabbil aləmin.